Salam əziz dostlar. Doğma Azərbaycanımızın şimal qapısı sayılan, sünkar, ecazkar gözəlliyə malik olan rayonlarından biri də Qusar rayonudur. 1542 kvadrat kilometr əraziyə malik olan Qusar rayonunda 93 min əhali yaşayır. Turistlərin, xarici qonaqların ən çox axın etdiyi Qusar rayonu Qusar çayının vadisində və eyni zamanda Qusar çayının üzərində yerləşir. Əhalisinin 21% şəhərin özündə, 79% isə kəndlərdə yaşayır.